Salam dostlar, hər birinizi salamlayıram, hər birinizi xoş gördük. Bugün də bir video çəkməyə qərarına gəlmişəm. Azərbaycanda hamının o maraq dolu sualları ilə, gözləntiləri ilə axır ki, bu videonu həmin şəhərdə çəkməyə qərarına gəlmişəm. O şəhərin adı İsveçcə Göteborg-dir. Azərbaycanda hər birimiz onu Kobut da çıxsa, Göteborg kimi tanıyırlar. Bu günləri Stokholm'da olan Azərbaycanlı dostlarımızla həmin Göteborg şəhərinə bir səfər edəcəyik. Orada Azərbaycanlı dostlarımız var, onlarla görüşəcəyik. Və sizə ətraflı video təqdim edəcəm. Bir də bir qaqaş səhifədən mənə mail göndərib. Yəni, açıq, heç başa düşə bilmədim. Yəni, səbəb nədir? Qaqaş maildə mənə yazıb ki, qaqaş, nə duxusundan istifadə edirsən? Yəni, bunu bir qız qadın yazsa, bir növ başa düşmək olar. İndi burdan həmin qaqaşa deyirəm ki, qaqaş, mən həmin duxunu çox sevirəm. Qaqaşa heç nə yazmamışam. Həmin duxunu çox sevirəm. Həmişə Azərbaycana gələndə, yəni, ekstra zapas alıram ondan. Həmin duxu kaldiyon yazatırlardı. Yəni, mən bu duxudan həqiqətən çox xoşum gəlir. Həddindən artıq çox istifadə edirəm. İnşallah hazırlaşaq. Birazdan dostlar gəlib mənə Katrinom şəhərindən götürüb. İnşallah Allahın izni ilə Göteborg-ə yola çıxacaq. İzləmədə qalın. Burası İsveçdir. Dostlar, artıq yola düşürük. Uşaqlar da haradasa bir 5 dəqiqə çatırlar. Mən də hazırlıqlarını gördüm. İnşallah ki, Allahın izniyle sağ salamat. Hey, hey. Sağ salamat. Dostlar, hər vaxtınız xeyir olsun. 4 saat yol sürdükdən sonra axır ki, Göteborg şəhərindəyik. Burada bir Azərbaycanlı uşaqlarla görüşmüşük. Bir gurur dolu bir şeylə rastlaşmışam. Həqiqətən mənə gurur hissi yaratdı. İstəyirəm onu sizlə bölüşüm. Gördüyünüz adi bir İsveçin Volvo şirkətinin istehsalı bir maşındır. Və Azərbaycanlılarımızın maşındır. Amma gurur verən onun nömrəsidir. Qarabağımızın adını nömrəyə yazıblar. Yəni, çox xoşuma gəldi, çox ləzzət elədi mənə. Bu da Göteborg şəhəridir. Baxa bilərsiniz. Biz sadəcə Göteborg-un biraz kənarındayıq. İnşallah. Ay, Röşka! Nəzədir? Dostlar, Rövşən Allah canını sağlayırsın, bizim yaxın qardaşımızdır. Göteborg-də çox qalmadıq. Bir iki şey var idi, onları götürdük. İndi yolumuz Ceyiz. Bir iki dənə ceyizlərimiz var idi. Onu götürüb Halmstad şəhəri var, ona gedirik. İnşallah gecəni orada qalacaq. Bu oğlan mənə atıb rula, bir özünü sürməlisən. İnşallah maraqlı videolarla sevindirəcəksin. Dostlar, salam. Artıq Halmstad şəhərinin mərkəzindəyik. Dostlarla
Centruma gedəcəyik. Oradan sizə ətraflı videolar çəkib sizinlə görüşəcəm. Salam, hər birinizə xoş gəldik. Burayı siz keçin. Mən dünənləri videoda başlanğıcında sizə qeyd eləmişdim. Yetobori şəhərinə gedəcəyik. Nəsə planlarımız dəyişdi. Yetobori'nin yanında bir küçük, balaca bir qəsəbə var. Orada Azərbaycan dostlarla görüşdük. Hədəsə bir 5-10 dəqiqə söhbət elədik. Əsas məqsədimiz Halmstada gəlmək idi. Yəni Yetobori'dən keçib Halmstada gələcəkdik. İndi gəlmişik Halmstaddayıq. Stokholm'un o qədər də böyük olmayan, amma kiçik də olmayan bir şəhərindəyik. Hava da maşallah 21 dərəcə göstərir. Yəni soyuq da deyil, isti də deyil. Yəni əynimizdən, paltarlarımızdan bəllidir. İndi gəlmişik Halmstadın centrumuna. İndi burada biraz gəzib sizə də videolar çəkib göstərəcəm. Dostlar baxın, siz görəsiz. Halmstadın centrumudur. Ama ben yok litsiyana da kan böyle de interesan yani. Böyle güzel şehirdi. Centrumu da büyüdü. Burada ən çox Hindistanlıların belə deyək də balaca bazar kimi obyektləri var. Yəni paltarlar satırlar ucuz qiymətə. Hər kəs istədiyini ala bilər. Türklər buna açıq çarşı deyirlər. Yəni gündəlik həyatımızda lazım olacaq şeylər. They say oh my god I see the way you shine. Take your hand my dear and place them both in mine. You know you stopped me dead while I was passing by. And now I beg to see you dance just one more time. İzləyicilərimizi salamla. Salamlayıram. Xəyalın bütün izləyicilərini salamlayıram. Xahiş edirəm hamıdan altda o abunə ol düyməsini basıb şərh yazsınlar. Qardaşlar xoş gəlib. Sağ ol, xoş gün və gələk. Həmişə yəni yaxşı qardaşlarım qulluğundayam. Çox sağ ol. İnşallah ki Allah köməyin olsun. Tez gəlsinlər, davamlı gəlsinlər. Gəzək. Baxaq görək nə var, nə yox. Bura Halmstadın mərkəzi
küçələrindən mərkəzi var ki, yəni. Buranı Zevsin abidəsi deyirlər buna. Yəni buradan verilən məlumata görə İsveçlilər özləri də yəni uşaqların gözlərini bağlayıb keçirlər ki, heykəllər çılpaqdır. Aha. Ona görə istəmirlər uşaqlar görsünlər. O gördüyünüz o bina dövlət binası sayılır. Bu bildiyiniz kilisədir. Amma böyüdür, gülləsi də böyüdür. Burada bir dənə də bunun paralelində bir kilsə var. Yəqin ki, o katolik, pravoslav o ayrı seçiliyinə görə də o kilsə. Yəni bu yaxın məsafədə yerləşdiyinə görə də. İnsanlar da yani öz istirahatlarındadırlar, güzelirler. Gördüyünüz bina Halmstad'da en qədim binalardan biridir. Yani məlumat lövhəsində qeyd olunub. Bina 1600-cü ildə inşa olunub. 4 əsrli tarixə malik bir binadır. 1600 talet. Yani 1600-cü illərdə inşa olunub. 4 əsrli bir tarixə olan bir binadır. Və bir məqamı qeyd eləmək istəyirəm. Azərbaycanla, məsələn, Bakıda çox tarixi binalarımız var. Fərq nədədir? İsveçlilər binanın ümumi fasad şəklini qoruyub saxlayırlar. Yəni, videoda da diqqətlə baxsanız görərsiniz ki, yəni, binanın fasadında heç bir dəyişiklik eləməyiblər. Bu da tarixin qorunması deməkdir. Yəni, çox nümunəvi bir, gözəl bir təşəbbüsdür. İnsanlar öz tarixlərinə sahib çıxırlar, öz tarixlərini qoruyurlar. Və bu ilə də fəxr edirlər. İsveçlilər deyir ki, bizim tariximiz var, hətta o tarix vikinglərə belə gedib çıxır. Və bu ilə də insanlar fəxr edirlər. Alqışa layiqdir. Burada bir abidə var. Yəni bu abidənin nəyə xidmət elədiyini, nə məqsədən qurulduğunu deyə bilmərəm. Amma abidənin görkəmi bizim sancaq deyirdi, yəni paltara şpilka beynimizdə elə qalıb, yadımızda elə qalıb. Yəni şpilka formasında bir abidədir. Yəni məqsəd nə idi onu bilmirəm. Dostlar bir də baxın, şəhərin mərkəzində ördəklər, yəni insanların çöl heyvanlarına toxunması qəti qadağandır. Yemləmək olar, çörəyə falan vermək olar. Amma toxunma qəti qadağandır. Baxın dostlar. Bir dəfə bu qapını, giriş qapısını, qabağında lövhə var. Oradan məlumat verərsən izləyicilərə. Səhv eləmirəmsə o abidən Carlson İnşa edib. Bu qapıların da böyük tarixi var. Bu qapının da içərdən görsələrik, bağlanan yeri var.
yəqin ki bu şəhərin o vaxtlar giriş qapısı olub. Bəlkə də. Çünki irəlidə bir yer var, oranı göstərərik inşallah. Buranın Danimarka ilə sərhəd olub. Sonradan orada bir şey abidə var, onu da göstərərik inşallah. Danimarkanın kralı ilə dostluq. Ha, dostluq abidəsi var. Hə, abidəsi var. Aha. Hə, bu qapılardır, taxta qapılardır, yəni bağlanma deyir. Yəni bir növ insan özünü o kinodakı kinoda çəkilir. Yəni necə deyim? Qədimdə özünü hiss eləyir. Necə burdan da çəkə bilərsən bayaq. 1605-ci ildə inşa edilmiş. Aydın görsənir. Mən orada ay sol 1605-ci ildə. Bu Alma yazılıb. Yəqin ki Alma o kim olubsa o inşa elətdirib buranı. Ola bilər. Ando. Dostlar yəqin ki görürsünüz. İnsanların istirahət şəraiti. Heç bir stresləri yox, heç bir problemləri yox. Ya bizim ölkədən fərqli olaraq burada qazonun üstündə uzanmağa icazə verilmir. Yəni qazon bizdə qazonu tapdırmağa icazə vermirlər, amma burada qazon insanların istirahəti üçün nəzərdə tutulub. O şəhərin görkəmi, gözəl görünməsi üçün nəzərdə tutulmayıb. Yəni bir sözlə bir sözlə hər şey insanların rahatlığı üçün nəzərdə tutulub. Yəni insanları düşünülüb yaradılıb hər bir şey. Baxın dostlar. Dəyərli izləyicilər. Yəni burada şərhə heç bir ehtiyac yoxdur. Burada fərq ondan ibarətdir ki, gördüyünüz gülləri yəni heç kim dartıb çıxardı, bu hav həyətində əkmir. Dostlar burada bir çay var. Xəritədə də yəni görsənir. Çox böyük bir çaydır, uzun bir çaydır. Çayın adı maraqlıdır. Çayın adı Nisan çayıdır. Yəni biz Nisanı ən çox maşın markası kimi bilirik. Amma bu çayın adı Nisan çayıdır. Və Nisan çayının ətrafında da yeni tikilmiş binalardır. Baxa bilərsiniz. Ora şəhərin ən böyük kitabxanasıdır. Gördüyünüz o bina. Bu şəhərin ən böyük kitabxanasıdır. Və yaşı da çox qədimdir. Dostlar, baxın. Hə, TV içə-içə. Yəni, gənclər istirahat eləyirlər. Burada irəlidə xəyal. Halmistadın bu avar çəkmə məktəbi var. Aha. Onların klubu var daha doğrusu. Onların məktəbi yəni qalaqda. Yəni bu çay demək olar ki bütün günü katerlərlə, avarlarla dolu olur. Yəni bu gün də həm iş günüdür. Sabah 6-cı gün. Yəni insanların istirahət günü daha çox olar. Fikrimcə. Çox gözəldir.
gördüyünüz park 1900-ci ildə salınıb. Baxın dostlar. Yəni park haqqında da məlumat veriblər. Yəni bu lövhədə açıq-aşkar görsənir. 1900-cü ildə park salınıb. 1999-cu il avqustun 28-sində parkda təmir işləri gedib, dəyişikliklər olub. Yəni parkın bir əsrdən çox yaşı var. Gördüyünüz qədər çox sadə bir parkdır. Yəni bizdəkilər kimi mərmərlərdən, qranitlərdən istifadə olunmuyub. Çox sadə insanların dincəlməsi üçün nəzərdə tutulan bir parkdır. Rüstəm qardaşımızdır, Gürcüdür. Rövşən qardaşımızdır, bayramımız mübarək. Neçə belə bayramlar aç qalsın. Bugün Qurban bayramıdır. Bu münasibətlə bütün Azərbaycan xalqını, bütün müsəlmanları təbrik edirəm. Amin. Allah kəsilən qurbanları, edilən duaları, edilən ibadətləri qəbul eləsin. Allah xalqımıza mehribançılıq, firavanlıq nəsib eləsin. Amin. Allah xalqımızı qorusun. O cümlədən də qürbətdə olan Azərbaycanlılar. Xatırladım ki, Rövşən də yəni Allah ona bir balaca istedad verib. Potom mu perevodim tebe. Rüstəm deyir ki, qardaşımız Gürcü qardaşımızdır, Gürcüstandandır. O da deyir ki, mənim adımdan da bütün Azərbaycan xalqını təbrik edirəm. Can sağlığı, uzun ömür, firavanlıq. Amin. Rüstəm piyanino ifaçısıdır. Çox gözəl musiqiçidir. Həm də gözəl səsi var, oxuyur da. Rövşən özü də yəni müğənnimizdir. Muğamda oxuyur. Yaxşı muğama doğru. Dadaş da qardaşımız klarnetdə ifa edir. Yəni musiqiçilər yoxdur. Bu da bizim prodüserimizdir. Mən özüm də zərb alətlərində ifa edirəm. Yəni bilməyənlərin nəzərinə çatdırırım. Yəni burada dəqiqə duran 4 nəfər muzikantdır. Yəni bəzən yığışıb bir balaca özümüz üçün gözümüzün qurtunu öldürürük. Başımızı deyirik. Hocam bəlkə bir iki ağız. Ya ağzım işləmir. Ağzım işləmir. Ya. Bayram münasibəti ilə. Ya. Nə ifa edir? Ya. Mən sizə söz verirəm. Rövşənin videosunu çəkəcəm oxuyan yerdə və sizlə paylaşacağam. İnşallah. Yəni videoda da qeyd elədi az öncə. Biz hamımız musiqiçi olduğumuz üçün burada bir Halmstadda musiqi alətləri satılan bir dükan var. Yəni marağımız çəkdi, bir girib baxacaq. Görək nə var, nə. Çoxdur gözəli, baxışlı, sözlü, məzəli. Azərbaycanım çoxdur gözəli, maralı, baxışlı, sözlü, məzəli. Sən mənim yarımsan, ilkin əzəlim. Sən mənim yarımsan, ilkin əzəlim. Mənim elə gəlim sən, şeyda bülbülümsən. Gülümsən, gülümsən, şeyda bülbülümsən. Gülüm, gülüm, gülümsən, şeyda bülbülümsən. Gülümsən, gülümsən, şeyda bülbülümsən. Gül, gül, gülümsən, gülümsən, şeyda bülbülümsən. Çox sağ ol, Rövşən, çox sağ ol. Təşəkkür edirəm. Sağ ol. Bu binanı sizə göstərmək istədim. Bu gördüyünüz bina İsveçdə, Halmstad şəhərində qocalar evidir. Yəni dostlar, belə bir möhtəşəm bina, yəni yaşlılara olan qayğının bariz nümunəsidir. Yəni İsveçdə bizdən fərqli olaraq mentalitet tamam fərqlidir. Mentalitet bizdən tamam fərqlidir. İsveçdə 18 yaşına çatan hər bir gənc ana atadan ayrılır və müstəqil həyata da başlayır. Dövlət ona ayrıca ev verir və o öz həyatını tək şəkildə davam etdirir.
Və yaşlılar isə müəyyən yaşa çatdıqdan sonra bu cür binalara yaşlılar evinə köçürülür və orada dövlət onlara hər bir qayğını göstərir. Onların sağlamlığıdır, onların qidalanmasıdır, onların geyinməsidir, gəzməkləridir. Yəni çox vaxt böyük bir avtobuslar görə bilirik ki, İsveçdə içində hamısı yaşlılar. Xüsusi şirkətlər var ki, dövlətlə kontraktları var, müqavilələri var, proqramları var və o proqram çərçivəsində həmin nəqliyyat şirkətləri gəlir yaşlılar evindən yaşlıları götürür və İsveçdə onlar üçün tur təşkil eləyir. Başqa şəhərləri gəzirlər, günlərini keçirdirlər. Yəni dostlar, niyə də belə bir şərait, belə bir şey Azərbaycanda olmasın? Yəni olsaydı şəxsən mən bu ilə fəxr eləyərdim. Yəni Azərbaycanda da təəssüflər olsun, kifayət qədər atılmış valideynlər var, yaşlılar var. Yəni bir Azərbaycanlı olaraq, mentalitet baxımından olaraq belə şeylər bizləri üzür, məni üzür. Amma həyatdır. İnsanlar var ki, valideynlərini atır və o yaşlı insanların həyatı Azərbaycanda çox pisdir. Yəni bunu danmaq olmaz. Çox təəssüf eləyirəm. Amma həqiqətən istəyərdim ki, Azərbaycanda da yaşlıları belə qayğı göstərilsin, diqqət göstərilsin. Yəni insan olaraq yaşamaq onların haqqıdır və dövlət də belə bir proqramlar həyata keçirib yaşlıları diqqət ayırsa çox gözəl olar. Bildiyimə görə Danimarkanın bu 1598-ci ildə 1605-ci ildə qədər Danimarkanın torpağı olub buralar. Sonradan bax gördüyünüz bu təpə təbiiymiş bu. Biz qala da deyə bilərik də buna. Hə. Yəni burdan qorunub, yəni şəhər burdan qorunub. Qabaqda indi göstərəcəm inşallah sizə. Bayaq ki qapı bu istiqamətdədir. Hə. Burdan çox da uzaq olmayan bir yerdir. Bura vüşqadır və qabaqda divarlar var, sərhədin divarları var ki, onlardan müəyyən yerlər qalıb. Yəni şəkildə də, açıq şəkildə göstərilir. Yəni, baxın, burada toplar var. Burada da bax, görsənir, amma zəif görsənir. Hə, ağaclar örtüb. Ağaclar örtüb, taxtadan belə deyib, bu şey vardı orada böyle. Hə, bir dənə də qala fasan var. Qala kimidir, taxtadan da o. Baxın dostlar, buradan taxtadan qala kimi görsənir. Danimarkanın sərhəd olanda burada müəyyən bir qism qalıb. Baxın, həmin o qala divarlarından bir qalıq qalıb ki, onu da qoruyub saxlayırlar. Yəni, ümumi giriş gördüyünüz bu küçədən olub. Həmin bu qalanın divarlarından sağ tərəfdə də və sol tərəfdə də müəyyən bir qism qalıb, qədər qalıb və onu da qoruyub saxlayıblar. Daşlardan kəqraşdırıblar. Bu zamokdur, yəni bildiyimiz zamokdur. Və bu parkda, parkın da adı Zamok Park adlanır. Zipper Park. Zipper Park. Yəni bildiyimiz qutqa, nə bilim, nəsə paltar zamok yəni. Bu
Bakıda elə bir köhnə avtovağzal olub burada. Həmin o avtovağzal köçürüləndən sonra bu parkı onun yerini park ediblər. Adamlar istirahat edir. Parkda kitab əlində. İstirahat edir və heç bir adam da gəlib ona maneçilik törətmir. Keyfini pozmur. Uşaqlar üçün nəzərdə tutulub, atraksiyonlar quraşdırıblar və insanlar da istirahat edir. Io in Giappone per poi tanto non ci sono. Ti ricordo a fine Sveçdən ailə tərkibində həm atanın, həm də ananın eyni hüququ var. Yəni uşaq dünyaya gələrkən o uşağa müəyyən müddət ana baxır, yəni müəyyən səbəblərdən, bəlli səbəblərdən. Ondan sonra isə o uşağın əziyyətini ata çəkir. Yəni valideynlər işləyirsə, qadın hamilə olduğu müddətdə müəyyən zamandan sonra qadın dekretə çıxır və uşağı dünyaya gətirir və ondan sonra müəyyən dəqiq deyə bilmərəm 6-7 ay, bəlkə 1 il həmin qadın analıq məsuliyyətində olur. Və ondan sonra həmin qadın ana işə başlayır və ondan sonra uşaq keçir atanın himayəsinə və ata da işləyirsə, ondan sonra ona atalıq məzuniyyəti verilir ki, uşağın müəyyən yaşına qədər onun bütün qayğılarını ata çəkir. İndi parkda da gördüyünüz kimi qadınlarla yanaşı kişilər də kolyaskada uşaqlarını parka çıxartıb, yəni hava qəbul elətdirir, uşağını gəzir, uşağına baxdayırır. Yəni, dəqiq deyə bilmərəm, bizdə yəni, kişi xeylalar bunu necə qəbul eləyər. Amma bu İsveçdə adi bir haldır. Yəni, şəhərin mərkəzində belə şeyləri görmək bizim xalq üçün yəni, biraz anormal bir şeydir. Yəni, hər bir sahədə insanlar düşünülür, insanların istirahəti üçün, insanların rahatlığı üçün hər bir şərait yaradılır. İndi sizə bir şey göstərələm. Bəlkə də bu bəziləri üçün gülməli gələ bilər, amma çox ciddi bir məqamdır. Yəni, insanlar şəhərdə gəzərkən təbii ehtiyacları var, bunlar ödənilməlidir. Yəni, bu hər bir insanın həyatında, gündəlik həyatında baş verən bir şeydir. Küçədə belə ayaq yollarından çox görə bilərsiniz. Ödənişlidir. Ödəniş eləyib, yəni təbii ehtiyacınızdan istifadə edə bilərsiniz. Yəni şəhərdə təmizlik baxımından, gigiyena baxımından şəhərin təmiz saxlanılması üçün çox önəmli bir şeydir. Yəni düşünürəm ki, bu fikirlərimdə səhv deyiləm. Çox önəmlidir. İnsanlar hər bir şeyə diqqət eləyir, təmizliyə, sağlamlıq baxımından, yəni insanları pozmağa məcbur eləmirlər, nələrisə pozmağa məcbur eləmirlər. Çox önəmli bir şeydir. İnformasiyanı da sizlə bölüşmək istəyirəm, məlumatı bölüşmək istəyirəm. Gördüyünüz arxamda olan bu küçə qədimdə çox dar bir küçə olub. Deyilənlərə görə bu küçədə hətta 2 nəfər insan yanbayan gedə bilmirlərmiş. Sonradan zaman dəyişdikcə, dövr müasirləşdikcə bu küçəni də genişləndiriblər və insanların istifadəsinə veriblər. Qədimdən çox dar bir küçə olub. İndi də insanlar bu küçəni dar küçə kimi adını da elə deyirlər, dar küçə. Düzdür, indi darıdan heç bir əsas əlamət yoxdur, kifayət qədər genişdir.
Ama adı insanların dilinde darçısı olarak kalır. Halmstad şəhərində belə bir abidə var. Bu abidə İsveçlilər üçün çox önəmlidir, önəm kəsb eləyir. Səbəb də odur ki, İsveçlilər yüzillərdir müharibələrdən uzaqdır. Heç bir dünya müharibələrində iştirak eləməyiblər. Və belə bir silahdır, tapanca şəkildə və ön hissəsində burulmuş şəkildədir. Yəni, bu da onu izah edir ki, silahlardan istifadə etməmək, insanları öldürməmək bəyənilməsi bir şeydir. Və aşağı hissədə inşa edən adamın adı yazılıb. Karl Friedrich Rötzwerth. Non-violence. Yəni, belə bir abidədir. Və İsveçlilər də Halmstadda olan insanlar bu abidəyə çox önəm verirlər. İsveçdə Beyalları az öncə sizə nəqliyyat şirkətlərindən bir məlumat verdim. Gördüyünüz bu taksi şirkətidir. Görürsünüz, Sennans Taksi. Bu taksi şirkətləri bu maşınlarla, yəni ambulans deməyək, fiziki qüsurlu insanları, yəni insanlar fiziki qüsurludursa evdə oturmağa məhkum deyillər. Yaşamaq onların haqqıdır, onlar gəzməlidirlər, istirahat eləməlidirlər və aydın məsələdir ki, onlar adi maşınlarda hərəkət eləmək qabiliyyətinə malik deyillər. Ona görə belə şirkətlər var, onları təhlükəsizlik yüksək səviyyədə təmin olunub və insanları, fiziki qüsurlu insanları istədiyi yerlərə aparma, gətirmə və belə bir çeytin nəzərdə tutulmuş bir şirkətlər var. Çox önəmlidir, çox gözəl bir təşəbbüsdür, çox bəyəniləsi bir şeydir. Dostlar, bu abidə yəni məlumat növbəsində də yazılıb. 1619-cu ildə İsveç kralı ilə Danimarka kralının arasında məhz bu yerdə sülh müqaviləsi bağlanması görüşü olub. Yəni, abidə də bu şəkildə görsən ki, iki kral bir-birlərinin əllərini sıxırlar və bunların arasında sülh müqaviləsi bağlanır. Bu İsveç kralıdır. Bu İsveç kralıdır. İsveçlilər özləri də deyirlər ki, yəni səliqəsinə görə, saç düzümünə görə, yəni İsveç kralı budur. Sol tərəfdə İsveç kralıdır, sağ tərəfdə Danimarka kralıdır. Bunu da yəni təsadüfi deyil, bu da dövlət binasıdır xəyal. Bu da bura şəhərin. Məlumat ölkəsində də qeyd olunur, 1619-cu ildə aralarında görüş olub. Gustav Ulfuk ikinci və Kristian dördüncü adları da belə olub. Yəni gördüyünüz bu yerdə iki kralın görüşməsi başladı və həmin anda qabiliyyət imzalandı. Bilməyənlər üçün məlumat verək ki, Halmstad yəni yerləşdiyi nöqtəyə görə Şimal dənizinin sahilində yerləşir. Buranı da İsveç'in yani belə deyək də Antalyası sayırlar. Yani dənizdə çimmək istəyən, yani sahil boyu qumu da var. Düzdür, bizdəki kimi deyil. Aydın yani, Xəzər qumundan deyil, amma yani bunlar çox sevirlər. Yani Östersardin deyilən yer var. Yani indi çəkəcəyi bu yolun axırına düşür hardasa. Çayın dənizlə birləşən hissəsinə yaxındır da. Sizi bir kənə tanış eləmək istəyirəm. Baxın, İsveçdə hər bir kütədə belə nişanlar qeyd olunur. Bu hissədən insanlar keçir və bu hissə sırf velosipedlər üçün nəzərdə tutulub. Çünki İsveçdə, yəni videoda da açıq aşkar görə bilərsiniz ki, İsveçlilər sağlamlıqlarını düşünürlər, sağlamlıqlarını qeydinə qalırlar və ona görə velosipedlərdən
daha çox istifadə edirlər. Bu kütələr də bölünür. Baxın, heç bir insan heç bir vaxt velosiped yoluna çıxmır. Və velosiped də sürən adam da heç vaxt insanlar üçün nəzərdə tutulan zolağa keçmirlər. Baxın, açıq-aşkar görsənir. Yəni, İsveçdə insanlar özlərinə, ən önəmli şəkildə özlərinə, birinci növdə, özlərinə və başqalarına dəyər verirlər, hörmət edirlər. Bu çay haqqında az öncə sizə məlumat verdim, Nisan çayıdır. Və öndə gördüyümüz katerlər var, qayıqlar var. Bu bütün qayıqlar hamısı şəxsidir, yəni bunun dövlətlə heç bir əlaqəsi yoxdur. İnsanlar yəni bunu alır, burada park edə bilər. Yəni bu bir növ dayanacaq rolunu oynayır çayın qırağında. İnsanlar da məzuniyyətlərində, istirahat günlərində qayığı ilə Şimal dənizini çıxıb istirahat edə bilir, gəzə bilir. Yəni, insanlar həmişə özlərini düşünürlər, öz istirahatlərinə zaman ayırırlar, vaxt ayırırlar. Və bu da biraz bir böyük gəmidir. Və bunu yalancı olaraq, bu şəxsidir, yoxsa bələdiyyənin də fitra hakimiyyətinin də onu dəqiq deyə bilmərəm. Amma xırda katerləri görsün, onlar hamısı şəxsidir. Dəyərli izləyicilər, arxada gördüyünüz Halmstad limanıdır. Oradan İsveç həm yük daşımalardan, həm də sərnişin daşımalardan istifadə edir. Yəni gördüyünüz kimi insanlar öz katerlərinə baxın, gəzməyə çıxırlar. Ön hissədə kranlar var və orada yük daşımalardan istifadə olunur. Ön tərəfdə gördüyünüz kimi müəyyən zavodlar, fabriklər var ki, sırf yük daşıma məqsədilə iş olunur, istifadə olunur. Halmstad şəhərinin simvolu var. Ümumiyyətlə, İsveçdə demək olsun ki, hər bir şəhərinin öz simvolları var. Mən bildiyim qədər Azərbaycanda da şəhərlərimizin simvolları var. Halmstadda da simvol 3 ürək şəklində qeyd olunur. Onu da o bayrağda açıq-aşkar görə bilirsiniz. Dostlar, hər bir yaşa obyektlərində, küçədə, bələdiyyənin quraşdığı hər bir şeydə o üç ürək simvolu qeyd oldu. Hətta küçədə zibil yeşiklərinin üstündə belə. Hamınıza uğurlar arzu edirəm.
Sizden xahişim, kanalıma abunə olun, şərh yazın, fikirlərinizi bildirin, lazım gəlirsə tənqidlərinizi bildirin, qəbul etməyə hazıram, arzu və istəklərinizi bildirin. Müqəddəs Qurban Bayramında hamınızı təbrik edirəm, hamınıza uğurlar arzu edirəm. Bütün Azərbaycan xalqı olaraq biz xalq olaraq çox güclü xalqıyıq, biz mərdik. Hamınıza uğurlar arzu edirəm. Sonda aşağıda qeyd edəcəm, məni Facebook və Instagramdan da izləyə bilərsiniz. Öpürəm hamınızı, bağrıma basıram, özünüzdən müğayət olun, canınızın sağlamlığınızın qədrini bilin. Allah hamınıza kömək olsun. Təşəkkür edirəm.